Türkiye boşanmaların karşısında alınması için uzun müddet evliliği koruyan, evli kalan kadınlara emek hakkı vermek niyetindedir. Bu barədə məsələ Türkiye Böyük Millet Meclisi'nde müzakereye çıxarılacak. Azerbaycan'da da son iller boşanmaların sayı artıb. Resmi statistikaya göre bu ilin 7 ay ərzində 12.370 boşanma qeyd alınıb. Hazırda halinin her 1000 nəfərinə boşanmaların sayı 2.1%'dir. Yani ülkede güne təxminən 60 boşanma düşür. Bəs eyni addım ölkəmizdə atıla bilər mi? Mövzuyla bağlı bizim mediaya danışan deputat Fazil Mustafa bildirilib ki, bu addım boşanmaların karşısını alacaqsa ola bilər. Türkiye'de boşanmanın karşısını almaq için bu addımlar atılır. Onda da bilirsiniz, bu aileler daha çok süni formada boşanmayacaklar, ama müəyyən vəsait almağa meyil eləyəcəklər. Ona görə də bu, məncə, biraz mürəkkəb bir yoldur. Təbii ki, bizdə də edilə bilər. Boşanmanın qarşısını almaq üçün, əgər bu əlac olacaqsa, düşünmək olar. Amma bütövlükdə biz baxmalıyıq ki, boşanmanın səbəblərini ortadan qaldırmalıyıq. Gənclərin ev məsələsi, iş məsələsini təmin eləməliyik. Yəni, iş axtaran hansısa gənc işsiz qalmamalıdır, özünə çörək pulu qazanmalıdır və ailə qurmağa imkanı olmalıdır. Yəni, bunu təmin eləməliyik ki, özlüyündən onsuz da evə pul girəcəksə, ailə də xoşbəxt olacaq, rahat yaşayacaq. Əgər pul girməyəcəksə, onsuz da sıxıntı içində, sosial təziklər altında qalacaq. Ona görə biz bu mövzunu daha çox o kontekstdə düşünməliyik. Günay Şahmar, Pərviz Allahverdiyev, Bizim Media.